Uşaqların hamısına salam. Elişə, Roşkaya, Qüdrətə, Məziyə, Rusikə. Bir də ki, mənim evdən Moskvaya qaçmağımın səbəbi sən deyilsən, ama sənin mənə göstərdiyin şəkillərdir. Məndən nigaran qalma. Vəziyyətin bombadır. İşim gül kimidir. Bazarda iki dənə toçkan var. Bu yaxınlarda sənin gülbalan Tofiq özünü hələ maşında alıb. Öpürəm. Sağ ol. Yaxşı yadıma düşdü. Mama, imkan olsa mənə 10 şirvan pul gördü. Oxudur. Oxudum. Amma heç zat başa düşmədim. Heç zat. Nəyi başa düşmədin? Aslı mən başa düşəmirəm. Sən bu borcdana, borcun altına girib bütün məhəllə, Moskviyə niyə aparırsan? Özü bircə günlüyə. Mən bilirəm ki, o Moskvada qalsa başına 1000 oyun gələcək. Mən tək gedib onu oradan qaytara bilməyəcəm. A, sən canı ağlama. Evimi də satası olsam, mən onu qaytarmalıyam. A, sən canı ağlama. Sağ olsun, Rusiqin atası da kömək elədi. Südabə xala. Hə? Çoxdandır sizdən soruşmaq istəyirdim. O düzdür ki, Rusiyada 3 milyon Azərbaycanlı yaşayır. Mən Rusiyeti bilmirəm, amma Azərbaycanda olar. Niyə soruşursan ki? Heç, elə belə. Ну, подожди, Русик, подожди. Охренеть, ланым қалып. Әрметлі сәрнішінлер. Мен сізін кімі яңық сәрнішін görməmişəm. Bizim təyyarəmiz bir neçə dəqiqədən sonra Moskvanın Domodedovo havalimanına yenəcək. Ah, vəbşim, na ruskom тоже самое. Ah, ah. Xahiş olunurum, təhlükəsizlik səbəbindən mobil telefonlarından istifadə etməyəsiz. Alo, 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 Allah ayrın canım sağ eləsin. O bizə sənəcə plas qədərs gəlsin. Mama, sənə xala sənə otaq pedir göndərir. Az nə bagajla özümlə gəl. Oldu, sağ ol. Buzu kəsərəm ya ağzı eselə. Göyün 7-ci qatındadır. Deyirlər, telefonla danışmaq olmaz. Sonra onu danışırlar. Hala ağzında tupu oynayırsan da, hə? Bizim təyərədə sigarə çəkmək qəti qadağalım. Hala tupu oy, eşit məni sigarə çəkmək olmaz. Ver bura. Deyirəm, hala, sağ olsun Tofiq. Onun şortuna gəyib Moskvanı da görərik, hə? Gələn dəfə deyəni New York'a qaçsın. Çorçdim Parijə. Gedim həm oralara gəzərik, həm də Tofiqi vətənə qaytararıq. Yazıq Qüdrət, bu günü görə bilmədi. Başın batsın, ay Qüdrət. Anan olsun, qardaş başın qırılsın. Sənin samolyotda getməyini qismət oldu. Axı sən bizi qoyub ara yetdi. Bax, sən niyə adam?
kaptan balası kimi Moskva'ya samolyotla yok. Motosikletle gitti. Eşkin mehabbeti düşüm canıma. Bana gözyaşını sil kanoyalım. Eşkin mehabbeti düşüm canıma. Bana gözyaşını sil kanoyalım. Yaşımı yirmini yadlayıp geçeyim. Yaşımı yirmini anlayıp geçeyim. Русча. Здравствуй. Здравствуйте. Ой, какой у вас классный кувшинчик. Анжа, русча. А, в каком номере живет мэхбет? Кто? Он с мэхбет, она? Русча. В каком номере любовь? Любовь. Верочка, это к тебе. Да, сладкий. Нет, это не мой любовь. У меня другой любовь. О. Да. Вася, это тогда к тебе. Да, сладкий. Гудрат! О! Ой, Гудрат! Гудрат! Ай, Гудрат! Пошу, Батсон! Харди Голда!
еще от любви. Вот она, настоящая любовь. Извращенец. Не извращенец, из Баку. Kaç aldın he? Alo? Здрасте. Мы вызвоним по объявлению. Вы насчет телевизора? Так точно. И почем же ваш телевизор? Для вас за $20 отдадим. А почему так дешево? А, зимирачущие и срочные полазанные. Чего? Она не нравится за 20, возьми за 40. Да нет, раз уж за 20, так за 20. А что там у вас еще есть? Тимармере, люстра один штук за $15. Она, мазино там на люстра мало, а? То есть два штук, потом... Скажите, пожалуйста, а это правда, что... В России живет 3 миллиона азербайджанцев. Ой, миленький, по-моему, наоборот. Это как? По-моему, в России 3 миллиона русских, а остальные азербайджанцы. А вам зачем? Просто так. Небось, тоже торговать приехали? Нет, мы всего на один день приехали. Ой, миленький, ваша за один день успевает поторговать. Значит, по-вашему... Все азербайджанцы, живущие в России, торговцы? Конечно, все. А как же Муслим Магомаев? Ах, это свадьба, свадьба, свадьба. Это исключение. А Рустам Ибрагимбеков? Утомленные солнцем, ла-ла-ла-ла-ла-ла. Ну, это тоже исключение. Таир Салахов. Ну, это знаменитый художник, но это все исключение. Тельман Исмайлов. Да они все исключения. Слишком много исключений получается. Да ладно, не обижайся. Пацаны, а что еще можете предложить? Эмиш, гангаш, обоймары сёке беляни. Она лазым олса паркети да цхартани. Ещё есть обой и готовый лакированный паркет. О, а это почём? Если купишь паркет, обои бесплатно. Беру, всё беру. Эмиш, булмар намсын нечеди? Булмар намсыны? $200. Sen not mu yetim? Yavaş Kudret. Здравствуйте. Здравствуйте. В вашем номере нужно убраться? Нужно. Убрайся отсюда! Koymazlar bir kısmet çönemizi yayda. Esad dememişim burada oturma. Bu. Yiyin lan ha. Bunun namısı kaytarıp bakıya yaparız diyor öyle mi? Derem. Bu Ruslar dehşet değil. Aya. İki pişiyiz adı hamsını öde sen. Harvar. Çocukların başını kes geçsin.
aşı dəmliyim sonra. Qüdrət, görürəm evdə nəyin varsa gətirmisən Moskvaya. Bəs inəyi nə əcəb gətirməmisən? İnəyi nə eləmə? O de, o boyutlara camşım var. Kis! Suda be bacı, be Tofiqdən bir xəbər çıxmadı. Başı batsın Tofiqim. 10 şirvan istədi, 12 verdim. Deyirəm ama sən get, mən Bakıya qayıtmayacağım. Heç bilmirəm ne inəyim. Azər var, salfetka getir. Deyirəm ay Qüdrət. Ruslar qərib adamdır. Salvetkanı tualetdə saxlayırlar. Özü də rilonla. Nəyə gülürsün? Nədir? Salvetkada görmədim səni. Qudrət, o salvetka əl silmək üçün deyil. Bənə üçün, yemək üçündür. Yaxşı, nəysə, nuş olsun. Sizdə abə başa. Sən can çörəyi. Nə yiyim, ey? Boğazımdan çörek getmir. Çörek geçmir, lavaş ye. Ey ay Qudrət, varım yoxum bir oğlum var. Sən Allah qaytarın onu evimə eşiyimə. Məncə Tofiqin burada nəsə bir zibir işi var, amma heç kimə demir. Südabə xala, heç kimə deməsə də Elişlə Roşkıya 100% deyər. Başqa yerdə gözləyir. Dedi axı Qoqlin heykəlinin yanında. Ola bəlkə bu heç Qoqlin heykəlidir. Bəxtimizdən heç oxuya da bilmirik. Bəlkə soruşaq. Soruşaq da, amma kulturni. Ala! İdi şuna! İdi şuna! Duşka, zviniti, pozhayista. Ti ne znavayš, čio eto pamyatnik? Eto pamyatnik Nikolaya Vasilyevichu. А где памятник Гоголю? Деревня. Не ты дала бы? Алла диди, что Гоголю нечели кеттени. А в какой деревне? А? Здравствуйте, это я с вами договорился о встрече памятника Гоголя. Алла, это Наголай Васильевич. Памятник Гоголю, деревни, Чандистан. Смешно. Так, где товар? Э? Вот. Атас, замечательно. Короче, деньги у меня. Сейчас мой друг проверит товар, и мы расплатимся. Кстати, он ваш землячок. Толик! Спасибо вам, Владимир Владимирович. У вас нет, нет. Ждем его.
сколько лет, сколько зим. Какие люди и без охраны. Ну, здравствуй, здравствуй, дорогой Гриша. Ну, как поживаешь? Гриша, мадер и толлит. Привет, привет, Садраддин, Садраддин. Вообще-то меня зовут Сережа, так, на всякий случай. Не, сказал Садраддин. Ну, сказал, так сказал. Сказал, нет, Садраддин. Секундочку. Натар Наслахаддин. Эрадмиша, эрадмиша. Ну что, продолжим, как говорится, наш мыхломак? Не-не-не, патот, патот, ты это, познакомься, башым баллас. Демирем чё? Демирем башым баллас. Это мой муж, мой жен. Не этот, который чемоданы, этот, корзины сидит, да, шляпа, да. Мой, вот семья. Очень приятно. Бела семья. Решите представиться, Сергей. Азербайджан. А sen de bir şeyden ha, çuşkalı kelime. Ama Rusça diyor. Değil. Ay kişi, ben Rusça bilirim. Ve sen tezden bana karavatta Rusça şiir derdin. Değil mi? Ha, değil mi? Ay da Seryoja! Ay da sukinsin! Спасибо, донус кызы, донус. Sen de ona düzemeli şiir demezsen. Çubu oluç. Sedrettin. Ha. Скажите, пожалуйста. А это правда, что в России живет 3 миллиона азербайджанцев? Ну вот сколько миллионов точно, не знаю. Но то, что живут и живут так, как надо, это известно. А зачем спросил? Просто так. А вы зачем молчите, сударыня? Не сударыня, судабе. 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 Я потеряла сына. Да. Неудобно как-то получилось, а? Да. Примите мои самые искренние соболезнования, и пусть земля ему будет пухом. Düz deyirsən, Sədrəddin qardaş. Oturduğumuz yerdə puxa düşdük. O ne umir? O živ. Эй, вы трое, стоять! Стоять, я сказал! Всё, куда Москва к МССНИН сифтази? Руки за голову! Сағлық дейін. Алла сағлық. Эшіт мәрін, ир за голову. У меня есть алаверди. Лежать! Лежать, я сказал! Не лежать, а лежать! Шопер жақлары! Анам да морожный тән, я? Сән кәндімін ашығымын. Bu da sen Maroş'la. Kendistan. Moskovski Maroş'la değil bu? Nasılsın? Ay Grisha. Afsan. Çay, kofi, leblebi, zubatiska. Roşka kakaş. Zubatiska Rusça ne değiller? Ne bileyim ala? Elişnə Roşkaya hər şeyi danışmışam. İndi istəyirəm ki, siz də biləsiniz. Mama, başa düş, mən Bakıya qayıda bilməyəcəm. Mamanın gül balası, sən qayıt. Söz verirəm, bir daha səni evləndirməyəcəyəm. Mama, heç bilmirəm necə deyim. Artıq gecdir, mən uca evliyəm. Bir dəqiqə, indi mən sizə hər şeyi başa salaram. Mən Moskvaya gələndə dedilər ki, propiskasız burada heç yerdə işləyə bilməzsin. Propiskaya düşmək üçün də pulu ilə bir qadınla fiktiv nizaks elədim. Arvadın adı da Dusyadır. Nə adı? Dusya.
Dusya. Onda bela çıkır ki dedesinin de adı Penciyeti. Geceler sen Mars eliyir. yaxşı bəstirin. Evvelce fikirleşti ki, bir iki ay Zaks'da olaq. Propiskamı alım, işe düzelim, sonra boşanaq. Abala, ucu 6 ay keçibir. Bilirəm mama. Bırakmır məni. Hələ üstəlik, iki dənə oğlu var, 5 dənə qızı. Uyda. Ala, 6 aya 2 dənə oğlu, 5 dənə qız. Ala, bu oje tasdır ki. Başınız xarab olur. O uşaqlar onun obursa ərlərindəndir. Tofiq, sənin arvatın deyəsən gecə gündüz nərd oynayır. Özü də nərd gerayniyadır. Özü də deyəsən zər tutur. Ay, ay, ay ki, zər tutmaq nədir? Sakit ol, millətin kafesi deyə bura. Axşam başa salır. Sən can, yadından çıxmasın. Az yaşın, ana! Gördün məhəbbət? Sənə dedim ki ya, ürəyimə damıb Tofiq burada zibləşir. Dedim başı, dedim. Sizdən xahiş edirəm. Mənə kömək eləyin. Ondan boşanım. Tofiq, narahat olma. Bir şey fikirləşərik. Nə fikirləşərik? Vaxtımız yox deyə, sabah Bakıya uçuruq. Az bir dəqiqə də ya. Mən başım çıxmır, sən nədir? Arvatdan qorxsan? Hay? Ha, axşam girirsən qoya, sazı, yox, sən saz çalamırsan, eləmi? Hə, onda arvadın təpəsinə bir yumruq qoyursan, deyirsən, paşşulti, Tofiq, Nafiq. Bəs salam, hamımız varıb gedirik Bakıya. Elə deyil, Qüdrət. Mən ətərdim. Onun oğlanları məni yerin dibindən də tapıb başımı kəsər. Ola bir sən kimdir? Pua, kimdir ki, hə? Uças qovudur. Banditlər. Boy, Allah oysan, oysan. Gör, gör indi Dusyan gedələri nədirsə, Tofiq onlara banditdir. Kiri. Ala, bandit onlar da öyle, bandit bizim. Yarım saattir Moskvada yok, oca at çıxartmış. Allah, başın xarab olub. Ay, Allah aman sana. Amma heç kəsə deməyin ha. Südabe, görsən də. Onda elə eləmək lazımdır ki, o Dusya səni öz xoşu ilə evdən qovlasın. Düz deyim. Allah məhzi düz deyib də. Tofiq, zəng elə arvadı var. Dinən gəlsin təzə qovumları ilə tanış olsun. Rusik telefon ver. Allah Rusik, sən telefonun Moskvada tutun. Kaneşna. Oy, Bilan. Oy, GSM. Allah nə Bilan, Azərseldir. Allah. Atalar düz deyib, el gücü Azərsel gücü. Yaxşı, arva dara gəlsin. Dənən, dənən, dənən gəlsin restorana. Bugün axşam Tofiqin təzə arvadı ilə tanış olmaq üçün hamımızı restorana dəvət edirəm. Eşkotum, eşkotum, yeşmək olacaq. Ala, afsiyan, nə oldu bizim zakaz? Çıdırıqayıfdə, çıdırıqayıfdə. Zakaz unik takoy. Çay, kofi ili bləbi. Çıdırıqayıfdə, yaspıraşım, çıdırıqayıfdə. Это не я, это они. Скажи этим азербайджанцам, если они хотят ля-бля-би, пусть идут на Тверскую. Иди работай. Хорошо, Дуся. Пока. Вечером в ресторане увидимся. Ну, олду. Келечей, özü de oğlanlarıyla. Бес инди не инеек? Не зан не инеек? Сабах баки отсурк, а? Gereyim Moskva'nı gezeyim. Durun. Biraz. Patonla sen yerge dayan. Deyirəm, ay Tofiq, Ruslar da dəhşət millət deyil. Nə olub ki? Görmürsən, belə qəşək villa titrifər, belə gözəl saat qoyublar, o da işləmir. Necə elə işləmir? Nətər bə, görmürsən, bir saat dala qal. Tofiq, Putin ofisi buradır. Harry. Putin sənindir,
Putin de mənim. Diller bizimdir. Biz de Putin'in. Ha, yaxşı, yaxşı. Bəstirin, sakit, eşidən olar. Ne deyirler lan? Deyirəm ay Südabə bacı. Nəcəb şəhərin ortasında bu boydana boş yerdə ruslar bir dənə də bina tikməyiblər. Nə bilim? Bizimkilər olsaydı burada 16 mərtəbəli bina tikərdilər. Yanında da zapravka. Trusik, sən bilərsən, ora nədir elə? Qudrət, ora mavzaleydi. Mavzaley. Bax, məzələn ne? İndi deyirsən Lenin orada oturur. Ala oturmur, uzanır. Hə də nə, haqq edir. Abid vaxt, dənə uzanmalıdır, dincəlməlidir. Deyirlər kətçilərlə onun arası yaxşı deyil. Gəlin gedə bir kişiyə baş çəkin. Getdi ana, getdi. Gedək. Nə yaman yolları var az, kətdəki darən qabağını oxşuyur. Dədiyin görünür. Belədir, hə? Öz arvadımı özüm qaldıracaq. Gələ. Hala uca 70'i de çıxır. Sesle danışmıyor he. Sesle danışmıyor. Böyle durun bir. Fatiha'ya verek. Ne? Fatiha'ya vereyim. Aparak torpağa tapışıram merhumu. Cemaat. Yakından uzaktan gelenler. Eziyet çekipsiniz. Yol gelipsiniz. Əziyyətinizi, çəkdiyiniz zəhməti mərhuma halal eləyin. Halaldır. Analarımız, bacılarımız süfrənin üstünə təamlar hazırlanıb gəlib ki, onların da hazırlanmasında əziyyət çəkiblər, onların da zəhmətlərini mərhuma halal eləyin. Halaldır. Şoförlərimiz, loçiklərimiz, əziyyət çəkiblər bizi Bakıdan bura gətiriblər ki, onların da əziyyətini mərhuma halal eləyək. Halal. Cəmaət, mərhumun ailəsinə də başsağlığı verək. Mərhumun həyat yoldaşı Nadejda... Nədir familiyası? Krupski. Hə, Nadejda Krupnaya bir arvad kimi çox əziyyət çəkib, o da əziyyətini halal eləsin mərhuma. Mərhumun valideyni İlya Nikolayeviç uşağın böyütməsində əziyyət çəkib ki, onun da əziyyəti mərhuma halal olsun. Halal. Cəmaət, bu saatda bayırdə paçotlu karavul dayanıb. Onlar da bu kişinin gəlib burada uzanmasına və qorunmasında böyük əziyyət çəkiblər ki, onlar da əziyyətdən mərhuma halal eləsinlər. Halaldır. Hə, sağ ol. Cəmaət, ev yiyəsi sizdən razılıq eləyir. Bildirir ki, 3-7-40 olacaq, cümə aşamları olmayacaq, saqqal saxlamaq məcbur, 4. İndi isə qaldırın 3 dəfə mərhumu qoyun, aparaq tapşıraq torpağa. Ay, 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 düşdüm ailəlim. Gözləm eydimi kim götürür? Karın çattasın ailəlim. Alon gör var ki çattasın. Ne oldu sana? Ne oldu böyle? Ne oldu sana? Ne oldu böyle? Katula katula. Yaxşı bəstirin. Qudret. Ha. Gəl gedək Leynin qohumlarına da bir baş sağlı verək. Ha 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 düz düz gəl gəl. Ölüyəsin.
Druzi. Ha. Bunu qonlar hazır gəlsinlər başsağlığı verə çıxaq gedək. Милиция общественной безопасности. Граждане, предъявите ваши документы. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Стоять! Стоять, я сказал! Eşki mehabbeti düşüp canıma kara gözyaşını sil kazanalım. Yaşım 20'ni ötüp geçipti. Gözleyebilmeden bil kazanalım. Vay bu nasirdi düştü bana. Eşk adına düştü bana. Vay bu nasirdi düştü bana. Так, ты заткнешься или нет? Нет. Məhəbbətin qüdrətini mən belə bilməmişdim ana. Mən belə bilməmişdim. Zatqınız! O düzdür ki, Rusiyada 3 milyon Azərbaycanlı yaşayır. Rusiyeti bilmirəm. Amma burada bir 300 nəfər olar. Niyə soruşursun? Heç. Elə belə. Sizi bura niyə basıblar? Lelinin zibilinə düşdü. Lelinin zibilinə təksiz yox. 250 milyon adam düşmüşdür. Bəs siz bura necə düşmüşsünüz? Həmmələr. Xırda məsələdir. Maşınla qayışın üstündən keçdim. Uyda. Salamatdır. Dəlisən sən. Namestə getdi. Öldü, keçindi. Qayışnik demirəm, maşın deyirəm. O qayışnik sizə neynədir ki, siz də onu... O mənə neynəyə bilər? Neynəyə bilər o mənə? Ha, sənətlərimi istədi. Verdim. Ha, sənətlərimi baxanda gördü ki, Azərbaycanlıyam. Ha. Sonra başını soxdu içəri maşınla. Bıçaqların danası yanımdır. Buna baxıb, nə desə yaxşıdır. Nə? Donuz qızı donuz. Yox, cəhənnəmə deyib, gülə gülə deyib, söhbət mındadır. Adı Sədrəddin idi? Ay, bacı, deyirəm Rus idi, Rusda Sədrəddin var, adı Sergey idi. Görəsən, hansı itoğlu Azərbaycan dilində buna bir söz öyrədi? İtoğlu iti özünsən, hə? Sən mənim dostum... Sergeyi öldürdüm sən. Ay, Zikuş! Ay, nətəsən? Yaxşıyam. Çoxdan da oralarda yoxam. Nuquş nətərdi? Ölüb. Fuguş? O da ölüb. Luguş? Nə sağlıq, o da ölür. Və bəs sən niyə salamat qalmışsan? Az məhbət, az pengas bu qonlarından deyə, Ziguş, həb buran haqqı. Salam əleyk, salam əleyk, salam əleyk. Çək salam. Salam əleyk, neyin birisi, nətərsən? Nətərsən, nə var, nə yox? Əmmi oğlu da buradadır. Hansı əmmi oğlu? Bu. Ey quş, sən də buradasan. Gör, görümdür. Nə tərsən, nə var, nə yox? Salam əleyküm. Ey quş. Ay, ey quş. Nə tərsən, nə qarsan? Belə bax, görmə. İguş! Elə mi? İguş! Mən səni axırıncı dəfə görəndə sənin 4 yaşın var, çıqılacaq, dıngılacaqdır. Bu 20 nəzər nə dolmuyum sənə? Belə bakın. Bak quş!
sen öl bakış. Ne tersen, ne tersen, yaksa. Bu zaten Mekşun kardeşi dönsen sen, adın yanından çıkıp. Açık karanmıştı lan karanmış. Ne tersen, kurban olurum size. Hamınız buradasınız. Siz bizim İrayon'un Moskva'daki sıfatısınız. Bütün Eloba her Kur'an hakkı sizinle fakir. Değilim öyle, hem mi işe? Bilençli hiç işlerde görüşürüz. Her Kur'an hakkı. Egoş, Rigoş, İgoş, Bakoş, Gugoş. Kurban olurum size. Kuşlar, kuşlar ne güzel okuyor. Beh, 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 beh. Ne güzel okuyor. Ala kuşkana. Kançay Bazar. Sen de kes sesimi, baykuş. Adım Kudret de, Kudret. Dedim baykuş. Ne ter meslehetli olsun baykuş, Profesör Kuş. Profesör? Siz hayrola burada? Kastinsa da yer bahadu. Geldim bura ki, bura havaydu. Eliş, Roşka, eşittim. Neyi? Kastinsa'nın eşyalarını sattığınızı. Halal olsun, halal olsun. Kişi adamsın. Salam meleküm. Aleyküm selam. Uşaklar, senedleri getirmişim. Yığışın, gedirik. O, Rusik değiller. Sen. Harry, benim. Diyorum, köyünü uşaklardan Volya'da kim kalıp? Basmayın ha. Gelin. Ala, biz profesörsüz hiç yere gitmeyeceğiz. Nece yana hiç yana gitmeyeceğiz? 3 saatten sonra siz gelinimle restoranda tanış olmalısınız. Kimle? Gelinimle. Yine? Bir daha diyanın. Beni düz başmış. Bura, Moskva'dır. Bakı'daki mahallemiz değil ki kim ne istiyor onu da giyinsin. Hamvızdan artık derecede hayş edeyim. Adam kimi giyinin? Hadi düz dil de Tofik. Biz gittiğimiz restoran elebeli restoran değil. Ora Moskva'nın 50 itası toplaşır. Bak eli eliyin ki bir yabır olmayan. Eliş, Roşka, hiç olmazsa çapşıplarımızı değişin. Değiş değilsen değişeyim de. Eliş ola. Hala o meyana da demirəm, kapı giyini. Yaxçı qaqaş, amma bax ha, sonra peşman olma. Getdik Roşka. Ara. Barış Marski. Yaxşı, siz de gidin giyinin, yarım saatten sonra sizi burada gözləyirəm. Ay, mən nə qayrım, mən nə qayrım, ay, mən nə giyinim, ay, sözümə... Ay, Bakıdan ne sözümə tursuq mayka da getməmişəm. Azərbaycan! Arvad! Arvad! Vay, məni qiyniyən. Az eşşək! Az! At başın qarab olum! Nə qarsan orada? Ay kişi! Qastinin sağ döşəklər yavada rahat de. Dedim yolu çırpıp, gece rahat yatasa. Cehennem ol gelmeye. Nömriye, ben de bu saat birazdan gelirim. Bah, hara gelsen ki? Az geldim özme, en başalım gelirim. Kalk yukarı. Здравствуйте. Здравствуйте. Скажите, пожалуйста, где вы купили этот замечательный кувшинчик? Какой кувшинчик? Жан моих базма!
edeceğim ben. А как вам вот эта прическа? Хорошая прическа. Хорошая. А у вас есть такого только мужского? Ага. А здесь все прически мужские. Чего мужского? Башенаки, он беле прическа смар. Простите, а что он сказал? Он говорит, что если такого прическа будет, то надо на голову сыпать пепел. А у нас и пепельные цвета есть. Она? А это сколько стоит? А эта прическа у нас стоит 600 рублей. Вы нам даете 600 рублей? Да нет же, это вы. Это вы нам даете 600 рублей. А у вас есть книжка, Нисия? Албес, да? Дош мазг сын хара бельгисен, чим да она пол вера? Давайте самое дорогое прическа. Самое дорогое. У нас... Вот это. Черт с ним, давай. Я первый. Harda kaldı ya bunlar? Yakin bezenirler. Mezi, he. Bu nedir? Deme düz, eğim başınızı değişin. Ben de değiştim. Kalanlar da sen kimi giyinse onda günümüz vardı. Tofik. He. Ora bak. Mama yok. Mamıçka. Məhəbbət, bəs sən? Məhəbbət yox. Uji Maşa. Maşallah, Maşa. Ay qız, Qudretin xəbəri var sənin bu geyimindən. Ну что, вы готовы пошла со мной? Кудрет, пошел хараболу. Ты черномазый, а я фильтрую базар. Ой, пучим, да? Буна, да? Пучим, да? Маша, да? Во! Машенька, и здравствуй! Это я, твой медведь. Милая, дорогие, а я куколка, а я повернись ко мне передом, к лесу затом. Кудрет, талумсан? Аз, тонгус, кузе тонгус, сен хамахтан баштамсан шалвар гейми. Бүгін шалвар гейнірсен, сабахта баштарсан мүғәннілі еліме, хелеме? Ветка каштана, гости нежданы, снова в окошко мое постучи. Желтые листья, поздние письма, я от любви возвращаю ключи. Желтые листья, Sənənimi, karsan? Yaxşı da, Qudret. Kim deyir bizi burada tanıyan? Suda bacı, səndən ucə müğənnisən, ha? Özlədən bir-iki dənə albom da bıraxmısan. Yala, yaxşı. Geçdi, gedək. Yaxşı, bəs Elişlə Roşqa hanı? Onlar promoy paraxmaq üstündən gələcəklər, getdik. Что-нибудь еще?
У вас российскую водку есть? Разумеется. А какой Винцов? Кудра, башта дейлся, не? Özünüze mellaparım. Geldiler. Добрый вечер. Познакомься, друзья. Это моя мама сюда. Не моя, а наша. Добро пожаловать в Москву. Мамочка. Маман гараны гильсин. А это мой сосед Назин. Очень приятно. Дуся ханом. Что? Это правда, что в России 3 миллиона азербайджанцев? Без понятия. Но одно знаю точно. Самый лучший живет у меня. Да, зачем вам это? Просто так. О, что так? А это мой друг Русик. Очень приятно. Добрый вечер. А это тоже мой сосед. Гудрен. Эшколсон, эшколсон. Гудрен, элнен өп. Элнен өпем? Өп. Гудрен элнен өп. Ха, өп. Айям мэхэббэт. Гудрен э дусья. Мужа. Супруга. Супруга. Ай, блин. А это ее сыновья. Наши. Саша и Паша. Мабет. Хемен бу уграч кедилер булар ди. Тофи, а где твои двоюродные братья? Doğrudan iyi. Bunlar harada kaldı? Ora bak. Bunny, bunny. А это... Лабас Панчова. Добрый вечер, судурня. Добрый вечер, Дуся. Элвис, Роджер. Дусь. Москва для москвичей, Россия для русских. Ари. Чё? Через плечо. Ты чё? Чё за понты? Меня колбасит, Элвис. Кулек шуршит. Али Мафо. Гони гусей. Соль жив. Спартак чемпион. Başınız harap olur. Onu istiyorsunuz ki oğlanlar hele bizi burada öldürsün. Классные пацаны твои братья. А ты говорил, что они чурки. Сонра совете няри. Следующий тост. Господи боже мой, я хочу прогласить за вашего сыновей. За Сашу и Дашу. За Ольга Гаш. Алло, он надо Паша, ты. Очень изменяюсь. За вашего сыновей. За Пашу и Даша. За Ольга Гаши. Какие смешные. А я, в свою очередь, хочу поднять тост за Тофика. Это не просто муж. Это смысл всей моей жизни. Гер бы ниже де мэна сэс хаяц. Ну и что, что я старше его на лет 20. Зато это настоящая любовь. Любовь зла, полюбишь и козла. Бес зола, да? Яши, козел, сяна залыга. За тебя, Тофик. И пусть все знают, я его никуда не отпущу. Горько! А чего ты? А чего ты? Горько.
gördün mü ama? Dedim axı bırakmayacak beni. Gördüm, gördüm. Biz vabşi düzgün eləmədik. Biz gerek bura hazırlıqlı gələr. Vaxtımız da azdır. Sabah Bakıya qayıtmalıyıq. Sazı aldı. Görək nə dedi. Çum. Ну что, Дуся Петровна, ударим Року в это кафе? Ударим. Дер! Асан, ледана зивилинги. Дер, кет, кет, гюзелим. Русча, таш. Русча? Говорит, иди, иди, красавица. Кто говорит? Кто, кто? Дед Пихто. Mən də elə biləm ki, siz karnavala gəlmişsiniz. Ha, yox, hala karnavala. Deməli, adım Famildir. Özüm də 20 ildir Moskvada yaşayıram. Çox sağ olun ki, mənim təklifimi qəbul edin. Ümumiyyətlə, yerlərimi görəndə mən çox sevinirəm. Bəs bu kimdir? Bağışın uşaqla, sırası təqdim eləmədim. Bu mənim həm dostumdur, həm də şərikim. Tigran. Здравствуйте. А почему вы не здороваетесь? Мы русский язык не знаем. Шала, яхшы olmadı ya. Əlini uzatdı. Salam verin də. Ana bunlara salam verə-verə gəlib bu günə düşmüşük də, hərin. Что он сказал? Одну минутку, Тигран. Bilirsiniz, bura Moskvadır. Burada hamı mehriban yaşayır. Fərqi nədir ki? Erməni ya başqası. Tək alver olsun. O düzdür ki, Rusiyada 3 milyon Azərbaycanlı yaşayır. Ola bilər. Niyə soruşursan? Heç, elə belə. Ара, братишки, мы же кавказцы, мы же братья. И вообще, кто эту войну заварил? Того я. Мэнде. Мэнде. Олан энки биз. Бутун Азербайджан халды. Хари. Что он сказал? Фамил Мэлли. Эштирам. Хич. Özünüzden muhayyet ol. Dur ala, Фамил Мэлли. Yok ala, zal. Gel. Ой. Ой. Классный ты парень, Гриша. Ты тоже. Заткнись. А какое тебе колечко? Бычок ты мой. Ты еще мой колокольчик. Не видно. Ты говори. Хочешь? Покажу. Здесь? А что? На! Смотри! Ой! Спасибо за прекрасный танец, уважаемый Дуся Петровна. Благодарю. О, а вас можно пригласить на танец, уважаемый Мехабет Донусовну? Да, вы дурак, ой, ночь. Мэ! Gotta go like it, gotta go like it, and I got.
geldi, ne olur. Kudret. Ha. Biz bura niye gelmişik? Ha, ye içim kev elime. Her gün maskeye geldi ya. Başınız harap olur. Onlar da bize karşı nifret uyatmak abesine siz onlarla mehrib anlaşırsınız. Kudret bir tarafa. Sen hele öz em uşaqlarına bak. Gör ne hukuk adam çıkırlar. Köpek şahlar. Siz onun için bugün eve gelmeyin. Onları bilmirəm. Ama sen tez arvadın. Bu gece eve 100% gelmeyeceğiz. Yaxşı bəsdi. Arva sizə nəsə demək istəyir. Большое спасибо за прекрасный вечер. А вам, Судабаханум, я выражаю особую благодарность за то, что вы подарили мне такого прекрасного мужа. Я ничего вам не дарила. Подарили, мамочка. Подарили. Да, Саша? Да! Да, Паша? Элвида, ушаглар. Дönüşли, нечеты. Ayrıldık, ayrıldık mı Hasan? Zal tahmine, Tofi. Kudret, ha. Bir şey fikirleş de. Az ne diyeyim ben bunlara? Ne diyorsun? Одну минуточку, уважаемая Дусь Петровна. Значит, вы не хотите отпустить Тофику, да? Конечно же нет. Хорошо, тогда мы, как родственники, Тофика и вас тоже, ваши тоже, мы все переезжаем жить вам к. Прекрасно. В тесноте да не в обиде. Вы не поняли. Мы все переезжаем жить вам к. В тесноте да не в обиде. О, Тингюн, аз не поняли, мы все, вот все, переезжаем жить вам к. Послушай, Гриша, пусть хоть весь Азербайджан переезжает к нам. Но Тофика я не отдам. Ну вся, поехали. Ой, Тофик! Geçmişten bizlere sen olmuştun paytaht. Burada pul kazanmak olan her bir vakt. Meskenin olmasan artık çok milyonların. Sende yaşayır doğmaların. Ezizler halımızı daim bilizler. Hürmetle yanaşarız onlara bizler. Şehri olmuşsan artık çok milyonların burada yaşayır doğmalarım. Moskva Moskva seslenir her yerden. Moskva biz buradayız ezelden. Moskva her an gözleyir bizleri. Bu güzel şehirde doymuş o bizleri. Hala, Sudabe hala, deyirəm hala bu Dusyan dədəsi olsaydı, zor ona. Dədəsi neynirsən? Hala sənə verərdi onun dədəsinə, ikiniz də qalardınız Moskvarada. Tomofiq nənə iki başlı qoğum olardı. Həm anası, həm də qeynanası. Səy-səy danışmayın. Qoy, ondansa Sudabe Dusyan oğluna ərə yiksin. Qoy. Həm Dusya Sudabəyə gəlin olsun, həm də Sudabe Dusyan. Seriallar sənin başını xara verin. Bəs durun.
Siz lütfen fikirləşin, biz Tofiqi burada necə aparaq? Sabah gedirik axı. Dedim axı. Hamımız köçməliyik duş eylə. Hə, sonra? Sonrasın, sonrasın bilmirəm. Moskva, Moskva səslənir hər yerdə. Moskva, biz buradayıq əzərdə. Moskva, hər an gözləyir bizləri. Bu gözəl şəhərdə qoymuşuq bizləri. Moskva, Moskva səslənir hər yerdə. Biz buradayıq əzəldən Moskva hər an gözləyir bizləri Bu gözəl şəhərdə qoymuşuq bizləri Çəkil də alaq, əbəs dələ Fikirləşin, vaxt alabaz qalır. Ən yaxşısı elə birincisidir. Hansı? Tofiqi buradan qaçırmaq. Sonra da Dusyan oğlanlar gəlsin, Tofiqin başını kəssin. Uyda! Uyda! Ama nədə? Uyda! Yalnızdadır. Tofiq dedi ki, Dusyan hələ 5 dən qızı var. Hə, sonra? Ruzi. Başa düşürsən də? Narahat olma, hamısının telefonlarınızı götürmüşəm. Alo, mənada yox, Bəs nə mənada? Deyirəm ki, gəlin biz Dusyanın qızlarını oğrayaq, sonra Tofiqdən başa-baş dəyişək. Necə dəyişək? Başa-baş. Alı, bəs qalan yerləri? Başa düşmədim. Alı, hələ yaxın deyirəm də. Axmaq-axmaq danışmayın. Taftım, səni taftım. Dedin ana, düz bağırsaq kim uzatma. Heç bilirsiniz, biz hamımız nə qarmalıyıq? Nə? Biz hamımız bir yerdə köçməliyik Dusyanın önünə. Ha ha! Bunu demişəm. Yaxşı, onda buna da bir qalışqa. Eşən, Röşən, Allah nənənizə rəhmət eləsin. Həni? Belə çətin vəziyyətlərdə o yaxşı məsləhətlər verərdi. Düz deyir də, ala, nə baxırsan? Bir yadıva salın, ala. Bir yadınıza salın da, belə çətin anlarda o sizə nə deyirdi? Yadıva düşdü. Nə düşdü yadıva? Belə çətin anlarda, nənə həmişə deyərdi ki... Kes səsini, küçük. Kes səsini, küçük. Ay, daş atan bax da var. Daşın da bir vaxtı gelip. Var da. Yaxşısı budur, indi gedirik. Bəyə, Sovet də gecdənən... Fikirləşib bir şey taparıq. Uşaqlar, yaxşı. Bəs Məzi hardadır? Sən bunu deyir. Məzi! Məzi! Hala tapdın. Məzi, huy! Hala tapdın. Məzi! O ne? Thank you.
geldim dağladı. Доброе утро. Добрый. У вас убрать? Спасибо, не надо. Мы вчера сами все убрали. Кира, мала. Кирай, и что у нас диван за хлебом? Дегарим. Tonfik bari bir şey fikirleşmişsin. Ama ben hiç fikirleşmeliyim ama. Kozdum ana zattı iş değil. Koy kudret fikirleşsin ne ola. Yazık kudret. Fikirden bütün geceden yatmayayım. Film Mario Puzo, Крестный отец. Часть третья. Стабе, зрайте, гаде. Азимчан верахни серьёзно. Мы надо бахам всё. Он мой враг. Это засада, бежим за мной. Уходим отсюда. А? Бэмен деле биллем тун гежен Тофик. Парада düşünürsen. Не тут, да. Тофик. Ha? Maskeş Tofik'i değilsin. Allah bak. İşim gücüm tutar. İmkan ver koç şunamıza bak. Hadi dedim. Ondan saf kireş. Tofik'i Moskva'da ne ter çıkardı. Saat işte samolotumuz değil. İmkan versen fikirleşerim. Bak. Mezi. Görün bunun ahırı ne ter olacak. Tofik'i. Tofik kimdi? Krosna Tes kardeş diyelim. Случилось. У нас ограбили номер. Сволочи даже кровать унесла. А на кровать джахеннами. Даже унитаз украли. Ой, боже мой, у нас такого никогда не было. Помимо этого, у нас еще деньги украли. У тебя сколько было? Чемемме. $2000. Вы не волнуйтесь, мы вам все вернем. А моральный ущерб? А? Atana ne ne de kar yonu kardeş. Ay Kudret. Ha. Ay İncinar. Bir plancız da fikirleş. Tile. А вы, значит, старшая дочь Дуси Петровна? Очень приятно. Ну все, у вас больше никаких претензий нет? Есть претензия. Вот это старое, поменяйте, пожалуйста. Ой, для вас я сделаю все, что угодно. Только скажите, пожалуйста. Канабеш миньян. Что? А, ничего, говорите. Скажите, пожалуйста, где ваш друг Кудрат купил такой классный кувшинчик? Какой кувшинчик? Да такой зелененький, пластмассовый, с ручкой, с длинным носиком.
дом мистера Лакеси? Си. Я принес послание от Майкла Корлеоне. Скажите, пожалуйста, где он купил этот кувшинчик? Ну скажите, пожалуйста, я никому не скажу. Этот кувшинчик – антиквариат. Он не продается. Добрый день. А вы младшая дочь Дуси Петровны? Очень приятно. Bəs mən elə bilirdim ki, siz fikirləşirsiniz. Siz də kiloya baxırsınız. Qudrət, 3 saatdan sonra aeroportda olmalıyıq. Ədi qutu hardan? İndi danışın. Ədidi görün, yeni axı. Qudret, ha? Deyirəm bəlkə. Hay! Halaldı. Maladis! Maladis! Taptım. Hamınız məhliyə, mərtəbiyə. Çox, nəyə görməz. Dayan. Hə. Taptım. Hə, dedi görə. Buyur, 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 buyur. Kim gözsüz? Gəlin də. Biz ona çıxa bilərik. Onda gəl. Birincisi, ikincisi, biz bir gündə qalmalıq Moskvada. Hə, bundan yana da bizə pul lazım. Bizdə də pul nəzir? Hə. Deməli, Tofiq, sən yenə də qalırsan Moskvada. Ala, pul var, zibil kimi. Bu qarta bəsdir. Ala, lazım olsa mən nə verərəm. Ki gəlsin. Deməli belə, Tofiq. Lazım olsa. Halaldır sizə uşaqlar. De qüdrət, deyil. Deməli belə, bu Kresli Atiyes filminə baxmısınız? Əşə ona bütün dünya baxmışsın. Tofiq. Sən zəng gəlirsən arafa da, deyirsən biz hamımız köçürük yollara. Ala bunu min dəfə demə səni. Sözünü kəsmə, qulaq as, xeyir tapmazsan. Hə, sonra? Sonra. Eliş, Roşka, siz zəng gəlirsiniz profesora, xəbərdarlıq eləyirsiniz. Arvar, sən də zəng gəlirsən Ziguşa, bütün qovmaqları məni qaldırsın əyəqa, hamısı hazır olsunlar, bildin? Ziguşa? Hə, Ziguşa. Bu qılarsan, bura gəl. Deməli bu Kresni Akios filmində, burada... Professor. Thank you.
Bu kinonun adı nə deyim? Ama içeri girende görmedin, yazılmıştı Başak Teatr. Родственники. Здравствуйте. Что происходит? К Дусе родственники переезжают из Баку. Повезло Дусе с новыми родственниками. Да они все такие азербайджанцы. Какие такие? Да щедрые. Eşitirsiniz ama sonra demeyin ki Elaniz Balşoy teatrda oxumayın. Vermem de kulağınızı. Так, это все.
Annemi na treti etaj, šestoj kvartira, Dusju Petrovnu. Kako to vse? Je to vse na treti etaj? Будет сделано, конечно. Не беспокойся, Дуся Петровна. Это шутка. Мы всегда вот так переезжаем. Если вы думаете, что из-за этой глупой шутки я отпущу Тофика? Да. Вы глубоко ошибаетесь. Бо. Первый раз в центре Москвы вижу такую квартиру. Вон отсюда! Молоко хочешь? Проходи, не стесняйся. В тесноте, да не в обиде. Бэ! Доченька, проходи, не стесняйся, чувствуй себя как дома. Тесноты ты на обиде. Что в России живет 3 миллиона азербайджанцев. Хоть 5. Если надо будет, все приедут сюда. Тесноте, да не в обиде. Браво! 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 Peace.
Allah canınıza sağlık versin. Çok sağ olun. Eski olmayasınız. Balamı kaytardınız evime, eşiğime. Mamanın gül balası. Harda kaldı bunlar? Babşe, ben de sizinle gideceğim. Ceyran'ı da yolluyorum, business class mı? Maskeletli diyorum, değil mi? Diyorum, sağ olsun Emezi, hal aldı sana. Bu cür planı diyorum ancak, Mezi fikirleşebilir. Ne? Mezi? Anası ölsün güldürettin. İki gündür plancı zirket Dusya ile köçmeye lazımdı. Siz de değilsin Mezi. Uf! Ne meze? Ne güdre? Hal aldı Kriosne Ates papasına. Hep buranı. Sımla sımla. Ne oldu ki? Haftafanı görsen. Allah ne ölüm ver. Çok peşak. Demsak. Bunlar. Güdre. Счастливого пути и мягкой посадки. До свидания, большой. Будьте у нас на мягкой. Не надо. Лучше вы к нам. Пока. Пожалуйста. Это не для цветов. А для чего? Это для моих. Для меня. Отдайте, что вы делаете? Я заплатила за него $500. Ну. Бунамаху. Сегодня в Москве правоохранительными органами была задержана Караваева Дуся Петровна. Соседи утверждают, что в своей квартире арестованная держала корову, баранов, выращивала цветы, огурцы, помидоры. Репортаж нашего корреспондента. Это не я! Это азербайджанцы! Алло, бу руслар да эшетлери. Her şeyi Azerbaycanlıların üstüne atın. Yaxşı. Bəs Tofiq ilə Məzi hanı? Gedək. Deyən də bir dənə sizə qeydi çəkim. Mama yanında ayıbdır. Məzi, xeyir ola sən Rusiyada yaşayan Azerbaycanlıların sayını öyrənmək istəyir. Heç, elə belə. Elə belə heç də soruşmazsa. Devre evi boşal. Bilirsən, ola bilsin ki, Rusiyada Azərbaycanlıların sayı 3 milyondan da çoxdur. Amma səsləri elə gəlir ki, elə bil, 3 nəfərdilər. Düzdür. Onların arasında vətənpərvərləri də var. Azərbaycana və azərbaycanlılara kömək eləyəni də var. Amma təəssüf ki, azdır. Əsas say deyil. Əsas birlikdir. Misal üçün, üzdən İraq qonşularımız. Görürsən, səsləri necə gəlir? Amma sayda bizdən qat-qat azdılar. Bunlar tək Rusiyada yox, bütün dünyada belədir. Bir də ki, onlar öz məqsədinə çatmaq üçün düşmənləri ilə dost olarlar, şərik də. O biri tərəfdən bizimkilər əl-ələ verib birləşsə, gör nələr eləyərik. O restorandakı famil var idi. O sonra hər şeyi başa düşəcək. Bu həmişə belə olur. Biz itirdiklerimizin değerini hemşe
sonradan başa düşürük. Kurban olup mehallemize. Tek mehallemize yok. Bütün Azerbaycanımıza. Deyirəm, gələk ələlə verib Moskvada bir dənə Toskan sardırı. Gələn nəfə. Babula, afu bakuli dedin. Ala nə giz-giz danışırsan. Bu samolot deyə marşrut nədən? Da, sınok, bakuli çox. Kamuta v gosti? Da, nəzə. Domoy, na rodinu. Sağ ol, babula. Çişan adamsan, ala ala. Hörmətli sərnişinlər, bir neçə dəqiqədən sonra sizlərə sərinləşdirici içkilər və... Ну подожди, Росик, ну подожди. Ümumiyyətlə, bütün insanlar mehriban yaşamalıdırlar. Tofiq, Tofiq, sen anamı, oyan da Tofiq. Tofiq, eşitmir seni. Məhəbbət, yaxşı ki, qüdrət bizlə gedir. Mamanın üzünü ay güdürən, qardaş başı qırılsını ay güdürən. Sən axı niyə samolyotdan qorxunsan? Görsən indi nələr çəkilsən ay güdürən. Eşkin məhəbbət düşür canıma. Loçika deyim biraz yerlə tutsun. Nananay sana, oy nananana. Gələ getsən yaşım 20-ni çəkməyəcək. Dözə bilmirəm. Ay qadoyalım. Ay buna cibildi düşdüm bana. Eşbazına. Eşkin məhəbbəti düşüm canıma. Balalı göz yaşını sil qanoyalım. Eşkin məhəbbəti. Ağa, hara uçdunuz? Qayıdın Moskvaya. Şo, çatıya bu bak. Şo, şuna qoydun, ha? Allah lazım olsa parketi de çıxartarik. Maşına bura ne? Я по-моему, ты запутался. Да нет, это вот она, да. Который этот, колобок, похож голова? Стоп, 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 стоп. Kudret! Biz buraya niye gelmişik?
Neden yanına geldim ki? Yes, işim çok hızlı hızlı hızlı. Ne oldu ki? Что случилось? Что случилось? У нас ограбили номер. Сволочи! Там же кровать унесло! Дюша! Бацу, Дюша! Кроме Джо Шкуна, Джабы и Таира для всех съемки Москвы.